Atasını kələmək edib ikən. Bundan bildiyəkmiş ki, yəni səs pula getməyib, indi biraz qalxıbdı bu yağışlarla ilə qədər. Hektar yarməymiş ki, məhsuldarlıq yaxşıdır demək olar, pis deyil. Valla iştili özümüz əkirik, yəni hamısı yəni özümüz veyərdik də yəni. Səsən avqustun birindən başlayırdı vurulmaya, noyabrdan sonra yığılır. Hazır 1 hektar ərazi 35 min say dənə iştili əymişik. Həm bir 30 tona kimi də məhsul yığırıq. Buranın məhsulu kələmlə, elə gözümüz atıq kələm görmüşük, kələm də əkirik. Belə deyək də 9-10 yaşımda. Ağlım kəsəndən kələm əkir. Bizim təsərrüfatımız, başqa sənətimiz yoxdur, belə deyək. Başqa kəndən soğan əkir, yəni bizim tərəf kələm əkir. Yəni nətər deyim, məşğuliyyətimiz budur da, bizim gəlirimiz bundan gəlir. Çox adam gəlir buradan, elə paşlı burada satırıq da, gəlir öz qapımızdan götürürlər, sərfəli qiymətə biz də veririk. Neçə verirsiniz? Mən 35-ə, 33 qəpiyə, 30-a sərf eləyən qiymətə veririk. 70-ci illərdən biz məhlən əkirdik. İndi də kolxoz dadı olandan bəri, dağılandan bəri. Həmba çölə sahələr əkir. Kələm dəkirik, qarpız dəkirik, bazımcan dəkirik, pomodor dəkirik, qapı əkirik həm oraları. Sahəyə kələmlə qarpız əkirik. Elə bil, hə, kələm indi qutaranda yerinə qarpız əkirik. Qarpızı qutarıb, kələmə vuracaq. Kələmdən aldığımızı traktorizlərə qarpıza veririk, qarpızdan aldığımızı kələmə veririk. Bərdəni kələmi, başqa yerin kələmi mən deyək, hər kələmi? Nə bilim, orla, qəşəkdən, əlbəz onca. Bərdə cəmanın öncə qəşəkdən.